Allahümme rızkını fihi ta'atil haşiin. Allah'ım, bu ayda mənə özlərini sənin qarşında kiçildib muti insanların itaətini nəsib et. İkinci cümləsində buyurur: "Vaşrah fihi sadri bi inabetil muhbitin." Ey mənim Allahım, bu ayda sənin qarşında itaətkar və təvazökar olanların tövbələrində olduğu kimi olmağı mənə nəsib et. Bi əmanikə ya əmanil xarifin. Sənə and verirəm öz əmanına, sənin pənahına. Ey qorxanların son pənahı, son ümidi. Allahumma